Amerika Birleşmiş Ştatları Yaşıl İqlim Fonduna 3 milyar dolar ayıracaq. Bu barədə Amerika Birleşmiş Ştatlarının vitse prezidenti Kamala Harris Dubai'de keçirilən Dünya İqlim Dəyişikliyi üzrə konferansda çıxışı zamanı məlumat verib. Harris həmçinin qeyd edib ki, bugün bəzi liderlər iqlim dəyişikliyinə inanmır. Bununla da qlobal problemlə mübarizə səylərini təhlükəyə atırlar. Amerika Birleşmiş Ştatları tarixində iqlim dəyişikliyi ilə mübarizəyə ən çox maliyyə ayıran Biden administrasiyasıdır. Bu məqsədlə bu il 9,5 milyard dolar ayrılıb. Hədəf 2024-cü ilə qədər bu məbləği 11 milyard dolara çatdırmaqdır. İqlim böhranı ilə mübarizədə konkret adımlar bugün atılmalıdır. Əks halda böhran yaxın 10 illiklərdə milyonların həyatına təsir edəcək. Bəzi liderlər iqlim dəyişikliyinə inanmır. Bu isə onunla mübarizə səylərini təhlükəyə atır. Onlar yanlış informasiya yayaraq bu istiqamətdə inkişafa əngəl olurlar. Hələ də qalıq yanacağa milyonlar ayırıb, onu təşviq edən ölkələr var. Ancaq səylərimizi birləşdirərək bu istiqamətdə işləri sürətləndirməli, investisiyaları artırmalıyıq. Bütün çətinliklərə baxmayaraq, dünyanı xilas etmək şansımız hələ də var.